Salam, xoş gördük sizləri, əziz və dəyərli Media Inform TV-nin izləyiciləri. Media Inform təqdim edir, efirdə Lətafət Nuriyevadır. Bildiyiniz kimi, redaksiyamızın poçtuna çoxsaylı müraciət ərizələri daxil olmuşdur. Bu ərizələr sırasında həqiqətən insanın biganə qala bilməyəcəyi ürək ağrıdıcı bir ərizə bizə Saatlı rayon Molla Bizalı kənd sakini Əliyev Əbülfət Balasəroğlu tərəfindən ünvanlanmışdır. Müraciətdə yazır. Azərbaycan Respublikasının vitse-prezidenti xanım Mehriban Əliyevaya sürəti Bakı şəhərin Mətbuat Prospekti 529-cu məhəllə Azərbaycan nəşriyyatı 6-cı mərtəbə Media Inform onlayn televiziyasına. Hörmətli Mehriban xanım, hörmətli media nümayəndələri, yazım sizlərin nəzərinə çatdıraraq bildirirəm ki, mən 1972-ci il təvəllüdlü Əliyev Əbülfət Balasəroğlu 3 az yaşlı evladım var. 9 aydır ki, böyrəklərimlə bağlı dializ xəstəsiyəm. Artıq müalicə ilə bağlı maddi imkanlarım tükənib. Maddi imkansızlıqdan çox ağır həyat tərzi yaşayıram. Həkimlərin məsləhətinə görə mənim hər iki böyrəyim təcili olaraq dəyişilməlidir. Odur ki, xahiş edirəm, mənim böyrəklərimin dəyişilməsini nəzərə alıb, mənə maddi köməklik göstərilməsini sizlərdən xahiş edirəm. Mənə göstərəcəyiniz köməyə görə əvvəlcədən ailəmiz və öz adımdan sizə dərin təşəkkürümü bildirirəm. Biz də bir media qurumu olaraq vətəndaş Əliyev Əbülfət Balasəroğluna imkanlı şəxslər tərəfindən kömək olunmasını çox xahiş edirik. Eyni zamanda bütün həci, bacı və qardaşlarımızdan və imkanlı iş adamlarından bu xəstənin müalicə olunub sağalmasında yaxından köməklik göstərilməsini onlardan xahiş edirik. Diqqətinizə xəstəmizin bank hesabını çatdırmaq istəyərdim. 388-109-440-051-493-341-59 Təkrar edirəm. 388-109-440-051-493-341-59 İndi isə buyurun sujetimizi izləyin. Allah şəfa versin. Xoş gününüz olsun. Siz müraciət etmişsiniz. Demək ki, Saatlı rayonunun Molla Bizalı kənd sakini Əliyev Əbülfəz Balasəroğlu siz sürdünüz. Evet. Yəni xəstəliklə bağlı, dializ xəstəsi sürdünüz. Əbülfəz, nə vaxtdan dializ xəstəsi sürdünüz? Ümumiyyətlə, həkimlərin rəyi nə göstərir? Ümumiyyətlə, həkimlər müalicəsində hər hansı bir yəni səhiyyə ocağında olmuşsa, sizə nə məsləhət görülüb? Bu barəsində xahiş edirəm. Geniş mübahisə edəsiniz. Həkimlər, 9 aydır dializ xəstəsi. Həkimlərin məsləhəti budur ki, təcili bir ürək dəyişilməlidir. Dializ düşürür, yalan. Mənim də buna maddi müalicə. İmkanım yoxdur. Xahiş edirəm, imkanlı şəxslərdən mənə kömək etsin. Aydındır. Biz də bir media qurum olaraq, ümumiyyətlə, sizin malicözdən ötürü, demək ki, Azərbaycan Respublikasının vitse-prezidenti Mehriban xanım Əliyevada müraciət edəcəyik, sizin malicözlə bağlı hər halda laqeyd münasibət bəsləməyəcək, köməkli edəcək və demək ki, televiziya vasitəsilə bütün imkanlı şəxslərdən, sonra həzlərimizdən, hamısından bir məlumatları verəcəyik. İndi nə köməli, mən edəlik ki, köməli gedəcəklər sizə. İnşallah sağlayacaqsan, böyrəndirək sizə. Heç fikir eləmə, da özü darıxdırma. Oldu mu? Üç körpə balon var. Başqa əlavə nə sözüm varsa, ərzədə birinci göstərmişsən Azərbaycan Respublikasının vitse-prezidenti xanım Mehriban xanım Əliyeva. Bunu göstərmişsən. Nə istəyəriz Mehriban xanımdan, xahiş edirəm? Yəni, sizi köməli ibarəsində. Mənə ürəyimi dəyişir, mənə də köməli getsin. Aydındır. Nə kömək lazımdır, bizim də internet televiziyası vasitəsilə bütün köməkliyimizi sizə göstərəcəyik. Bütün yəni, maddi imkan olan yəni, həzlərimiz var, Kərbalaya gedib gələnlərimiz var, imkanlı şəxslər var. Hamısına məlumat verəcəyik. İnşallah Allahın köməkliyini sizə köməkli olmaq. Özü çox darıxdırmıyor. İnşallah. Özü təqdim edin. Əli Rafatma. Əbülfət mənə oğlumdur. Əziyyət çəkir, sizdən xahiş edirəm. Vəzifəli şəxslərin köməkləri olsun. Bu yaxşı olsun, çox əziyyət çəkir, üç dənə körpəsi var.
Analar bir tərəfə çıxarsın, əyər üstə gəzən olsun. Sizdən xarşım olun. Narahat olmayın Fatma xanım, yenə deyirəm, yenə təkrarını deyirəm, bütün imkanlı şəxslər nəzərdən bir çatdıracaq, yəni Əlifəzlə kömək olacaq. Narahat olmayın, oldu mu? Bildiyimə görə siz Əlifəz bəyə nəyət yoldaşsınız? Hə. Siz nə istəyirsiniz? Mən də istəyirəm ki, yoldaşıma kömək olsun. Maddi köməkli olunsun ki, imkanlı şəxslərlə kömək istəyirəm. Böyrək dəyişilsin, inşallah tezliyəcə əyərə qalsın. Narahat olmayın. Azərbaycanın vizsə prezidenti Mehriban xanımlar mənə köməkli geçsin. Mənim 3 az yaşlı uşağım var. Gələcəyəz Azərbaycana 2 əsgər bölgüdürəm. Mənim böyrəyimin dəyişilməyində ölkəmizin həzirlərindən, imkanlı şəxslərindən artıq dərəcədə xahiş edirəm mənə köməkli geçsinlər. Mən imkanlı şəxslərdən xahiş edirəm ki, atama kömək olunsun, ayağa dursun. Sən də bir daha. Atama kömək olsun. Atama... Thank you.